Hadisə rayonun 69-cu məhəlləsi kimi tanınan ərazidə baş verib. Rayonun Muradxan kənd sakini, daha öncə də məhkum həyatı yaşamış Cümşüd adındakı şəxs, Sorsor kənd sakini və Bakı şəhərində yaşayan Məmmədov Müşfiqə Makarov tipli tapança ilə atəş açıb. Ətrafdakı insanların köməyi ilə Müşfiq Kürdəmir rayon mərkəzi xəstəxanasına göndərilib və xəstəxanada da dünyasını dəyişib. Hadisə belə olub ki, gəldirib bizə oturdular, çörək yedə bir çox çaşdılar, durdular, getirir maması gəlib. Oradan ona nə zəng edib, hara çağırdırıb. Durub gedib onu dalıydım. Dalıydım gedəndən sonra da 20 dəqiqə də ölür ki, mənə dedilər ki, belə-belə bir hadisə olur. Xəstəxanada girəndə özü deyir, başda elə ölü vəziyyətdə gəlir. Rəhmətliyin neçəyi var? 2 dənə, bir qızı var, bir oğlu. Hazırda ailə hadisənin şokunu yaşayır. Fakt üzrə araşdırma davam edir. Aqil Əsədov, Elgiz Abdurrahmanov, Dünya TV.